Rusiyada Saxalin istilik elektrik stansiyasında yanğın baş verib. Bu barədə RIA Novosti məlumat yayıb. Məlumata görə yanğına turbogeneratorların birinin dayanması səbəb olub. Yanğın dam örtüyünə keçib. Rusiya Fövqəladə Hallar Nazirliyinin Saxalin vilayəti üzrə baş idarəsinin məlumatına görə, istilik elektrik stansiyasının 30 əməkdaşı heç bir kömək olmadan yanan binanı tərk edə bilib. Sosial şəbəkələrdə yanğından əvvəl partlayışa bənzər səsin gəldiyi də müzakirəyə səbəb olub.